Xəbər verdiyimiz kimi ötən gün tanınmış idmançı Kamil Zeynallı karantin qaydalarını pozduğu üçün həbs edilib. Ölkə TV-nin məlumatına görə tanınmış prodüser Tarix Əliyev idmançının həbsi ilə bağlı sosial şəbəkədə paylaşım edib. Mən də bir çoxları kimi bu xəbərə üzüldüm. Amma düşünürəm ki, 10 gün uzun müddət deyil. Allah Kamilə can sağlığı versin. Tez bir zamanda balasına qovuşmağı diləyirəm. Prodüserin bu sözləri izləyicilərin tənqidinə tuş gəlib. Onlar bu 10 gündə neçə ac insanın qarnı doyacaqdır. Siz onun həbsini haqlı sayırsınız kimi şərhlər yazıblar.